اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين. Allah bu məclisi qəbul eləsin. Əvvəla zamanəmizin imamı başda olmaqla bütün müsəlmanlara təsliyyət ərz eləyirəm. Allah bu cəmi bir-birinə mehriban eləsin. Allah əhl-i beyt qapısından ayrı salmasın. Allah bizi onlara yaxın insanlardan qərar versin. Burada məclisi təşkil eləyənlər, burada iştirak eləyənlər, ruhanilərimiz, alimlərimiz, Allah onları salamat eləsin, yerin, göyün bəliyyatından hifz eləsin. Vaxtımız o qədər də geniş deyil, məhduddur. Ömür kimi vaxtı gərək səmərəli istifadə eləyək. Mən burada olan üləmadan üzr istəyirəm. Qonaq gəlmişəm, 2 gün sizinlə olacağım burada. İstəyərəm fikirlərimi 2 gün sizinlə bölüşüm. Allah müvəffəq eləsin ki, nəsə bir fikrimi çatdıra bilim. Təbii ki, sözü, fikri alan insanlarsınız. Amma Allah qüdrət versin, mən sözü çatdıra bilim. Çünki söz böyük nemətdir və hər kəsin işi deyil sözün xiridarı olmaq. Quran-ı Kərim sözdən ibarətdir. Söz ali bir varlıqdır, söz canlıdır. Və İmam Hüseyin əleyhissalam söz danışanda ki, ona qulaq asmırdılar. İmam onun yolun deyir ki, haram yemişsiniz, ona görə sözü eşitmirsiniz, haq sözü eşitmirsiniz. Yeməyin qulaqla nə əlaqəsi? Bunlar hamısı qəlbə təsir eləyir. İstəyir yediyin, istəyir qulaq asdığın. Biri maddi qidadır, biri mənəvi qidadır. Hər ikisi qidadır. Hər ikisi düzgün olmalıdır ki, qəlb sağlam olsun. Mədənin qidasını düzgün verginən ki, qəlb sözdən qidalana bilsin. Çünki söz belə bir varlıqdır ki, möminlər üçün möminlərə şəfadır, münafiqə, kafirə isə ziyandan başqa bir şey deyil. Söz elə eyni sözdür. باران که در لطافت او اختلاف نیست، در باغ لاله روید و در şurzar xəs. Yağış suyunun problemi yoxdur. Yağış suyu elə distilli olunmuş sudur. Amma şoran torpağa düşəndə tikan bitirər, münbit torpağa düşəndə lalə bitirər. Allah Teala yaratdıqlarına kəlimə deyir, hadisələrə də kəlimə deyir. Çünki kəlimənin, yəni sözün bir tərcüməyə, bir təhlilə ehtiyacı var. Göz sözü, göz nədir? Hamı bilir də göz nədir? Bu bunun tərcüməsidir.
çeşm deyərsən, ayn deyərsən. Amma gözdən necə istifadə eləyərlər? O onun təhlilidir. Nəyə baxarlar, nəyə baxmazlar. Qulaq da hələdir, dil dodaq da hələdir. Harda nəyə qulaq asarlar, harda nəyə qulaq asmazlar. Mən heç vaxt hazırlaşmıram. Çünki o boyda yerin yiyəsi, o boyda elmin yiyəsi də deyiləm ki, töküm qabağıma kitab, dəftər hazırlaşım. Biz hal əhliyik, yəni halımıza baxırıq, danışırıq. Biz içimiz nədirsə ondan danışırıq. Və çalışırıq ki, baxışlarla danışa bilək. Allah rəhmət etsin, Əli Fəhmi olub böyük alimlərdən dedi ki, mənə gözünlə qulaq as. Qulağı özünə saxla deyir, mənə gözünlə qulaq as. Sözə gözlə qulaq asarlar, sözü gözlə tutarlar, yəni baxışla. Gözə görsənən gözdür, görsənməyən baxışdır. Buna qəmzə deyərlər də baxışa. Füzuli rəhmətli deyir ki, qəmzön görünməyib, gözə qanlar içər müdam. Və yaxud da, nə ola mahir olsa, nə ola qan tökməkdə mahir olsa çeşmin mərdumi, gözümün bəbəyin olsun ki, qan tökməkdə mahirdir. Nə ola qan tökməkdə mahir olsa çeşmin mərdumi, nütfə-i qabil durur, qəmzön kimi ustadı var. Gözün qan tökməkdə ad çıxarda bilər, amma Qabilin nəslindən, Habili vurub öldürən Qabilin nəslindəndir ki, baxışın kimi bir ustadı var. Baxış mənəvidir. Və insan baxışını hadisələrə doğru yönətməlidir. Və iz ibtila İbrahim bi kəlimatin. Allah Teala Bəqərə surəsinin 114-cü ayəsində deyir ki, İbrahimi kəlimələrlə imtihan elədik. Hadisələrə kəlimə deyir. Niyə? Çünki təhlilə ehtiyac var. Təhlil olunmalıdır. Bu imtihan niyə gəldi? Və bu imtihandan məqsəd nə idi? Və Həzrəti İbrahim bu imtihandan necə çıxdı? Bunların hər birinin təhlilə, təfsirə ehtiyacı var. Ona görə Allah Teala yaratdığına da kəlimə deyir, hadisənin özünə də kəlimə deyir. O cümlədən də o kəlimələrdən biri Kərbəladır. Kərbəla. Bu nə ecazdır, bu nə eşqdir. Yandırır, qovurur möminləri. La təbridu əbəda, əbəd olaraq sönməyəcək bu atəş, bu od. Amma kimin qəlbində? Möminlərin qəlbində. Həmd olsun Allaha ki, sizlər möminsiniz və İmam Hüseyin eşqi ilə, Kərbəla eşqi ilə gəlmişsiniz ki, mənə biraz ondan danış. Çünki ondan söz eşidəndə, onun haqqında söz eşidəndə nə olur? Qəlbi aram tapır. İmam Hüseynin haqqında danışanda, Kərbəla söhbəti olanda ağlayırsansa da, amma nə olur? Qəlb aram tapır. Bu necə hadisədir ki, görəsən? Ağlayırsan, amma qəlbin aram tapır. Fakt tapır, tapmır. Başqasının faciəsinə ağlayarsan, ürəyin narahat olar, ürəyin sıxılar. İmam Hüseynin faciəsinə ağlayırsan, ürək aram tapır. Çox qəribə bir şeydir. Allah Teala müraciət eləyir. Əla, ərəblərdə müraciət növüdür, ala. Biz Bakı cəmaatında da var, ala. Ala, bi zikrillahi tətmənnul qulub. Bilginən ki, səynənəm, bilginən ki, ancaq Allahın zikri ilə qəlbləri aram tapar. Allahı xatırlamanla.
Kərbəla hadisəsi bizə Allahı xatırlatmalıdır. Necə? Necə xatırlatmalıdır Allah bizə? Hansı yolla? Ümumiyyətlə Allah haqqında biz nə xatırlamalıyıq ki? Zikr xatırlamağa deyərlər. Mən nə yatdım ki, nə yuxu görüm? Mən neyi xatırlamalıyam? O verilən neymətlərdən bayaq dedik ya, göz verilib, qulaq verilib. Bunlardan düzgün istifadə eləsək, biz qəlbin o hisslərini açarıq. Qəlbin gözü açılar, qəlbin qulağı açılar, qəlbin burnu açılar. O 5 duyğu hissi var ha insanda. Görmək, eşitmək, dadı bilmək, qoxu bilmək, lamisə. Bunların hamısı bizim qəlbimizdə, ruhumuzda da var. Bədənimizdə olan o hiss üzvlərindən düzgün istifadə etsək, gözdən düzgün istifadə elə qəlbin göz açılsın. Quddə əbsarəkum tərəvnəl əcaib. Gözünüzə yəli-yəliyün, heç kəsin görmədiyini göstərək sizə. Qulağı yəli-yələ, heç kəsin eşitmədiyini eşidəcəksən. Hər kəsin mümkün, heç kəsin eşitmədiyini eşidəcəksən deyəndə elə bilməyin, ha, qəribə səslər eşidəcəksən, qeybdən səs gələcəksən, hə. Yox, o deyil. Ola bilər o da olsun. Amma fikrini ona yönəltmə. Başqasının eşidə bilmədiyini sənin eşitməyin bilirsiniz nədir? Başqası üçün adi bir söz ola bilər. Amma o söz səni götürər, aparar lazım olan yerə. Hamı eşidir o sözü. Amma sən eşidərsən, elə bir hal verər sənə ki, cəmaatın bir ömür getdiyi yolu sən necə gedərsən? Bir gecəyə. İnbetcə یک şəbi rəh 100 salə mirəvəd. Deyir, bu uşaq bir gecəyə 100 illik ömür gedir. Yoxdur elə şey var Qədir gecəsində. Qədir gecəsində bir gecəyə bir ömürlük yol gedə bilirsən. 1000 aylıq yol gedə bilirsən. Əgər gedə bilsən də təbii ki, deyir, hansı gecənin qədrini bilsən, o gecə hələ Qədir gecəsidir. Bu gecələr qədri qiyməti bilinməli gecələrdir. Bu gecələr insan özünü təftiş eləməlidir. İnsan özünü təftiş etməlidir deyəndə baxışını təftiş eləməlidir. Mən hadisəyə necə baxıram? Mən bu hadisədə özümü harda görürəm? O Peyğəmbərimizdən hədis var, bir uşaq dünyaya gəldi, valideynin boynuna 3 dənə haqq düşür. Birinci, gözəl ad qoymaq, sonra nə etmək? Quran öyrətmək, sonra gözəl tərbiyə vermək. Bu toydur, sünnət toydur, əskəri yolu salmaqdır, provuddur, filan, bunlar demir ha. Birinci dediyi ki, gözəl ad qoymaq. Bu ad qoymaq mərasimi var ha. Bizim qədim kişilərin söhbətindən gəlib, adam var idi, neçə ildir yaşayır, elə ad qoymayıblar buna. Bir dənə yaxçı iş gördü, adını qoydular, məsəl üçün də Qazan, hörmət Qazan yəni. Ad qoymaq məsələsi var ha. Ad elə bir şeydir, Adəm əleyhissalama Allah Teala deyir, adları öyrətdi. Alləmə. Adəm əleyhissalam mələklərə xəbər verir. Adlardan xəbər verir. Amma Allah Adəmə adları təlim edir. Xəbər verməklə təlim etmək fərqli şeylərdir. İnsan xəbərdar ola bilər. Hardan sual versin, oradan cavab versin. Olacaq nə? Məlumat bürosu. Bu ChatGPT də var da, nə soruşursan deyir sənə də. Oldum məlumat bürosu. Mən məlumatı neynirəm? Mən xəbər istəmirəm. Mənə rahatçılıq ver, mənə huzur ver.
Deyir, mənə ağıl vermə, deyir, verəcəksən, huzur ver. Nə verir bizə huzur? Neyin adını tapaq qoyaq? Peyğəmbər deyir, valideynin boynunda haqdır, uşağa adı qoy. Kərbəla hadisəsinə adı qoy. Faciə deyək, faciə deyil. Faciə deyə, amma həm də deyil. Hadisə deyək, başqa işə də hadisə deyək, buna da hadisə deyək. Nə qoyaq adını? Böyük kişilərdən biri yazıb adını qoyur məsələsini Həmasə-i Hüseyniyyə. İmam Hüseynin qəhrəmanlığı. Qəhrəmanlıq, bəli. Eşq var, bəli, eşq. Eşq-i karvanı. Eşq var. Fədakarlıq var, var. Görsən nə qədər adlar oldu. Çünki bəzən, diqqət edin, bəzən adamlar var ki, adları böyük olur. Filan kəs gəldi, filan kəs getdi. Xəbərimiz vardı, filan yerə filan kəs gəlmişdi. Adı çox böyükdür. Özü ilə biraz ünsiyyət qoyursan, görürsən ki, özü böyüdür. Adı özündən böyüdür. Adam var ki, heç adı o boyda deyil, amma özü böyüdür. Adam var, adı da böyüdür, hələ özü də böyüdür. Bunlar hamısı şərt deyə. Niyə Allahın 100 adı var məsəlsin? Niyə Peyğəmbərimizə bu qədər adlar qoyuldu? Niyə Əli əleyhissalamın bu qədər adı var? Niyə xanım Zəhranın bu qədər adı var? Niyə Quranın bu qədər adı var? Böyle bir dənə adı olaydı da, o qədər dərindir ki, o qədər böyükdür ki, bir dənə, iki dənə, üç dənə ad kifayət eləmir. Kərbəla, bir dənə ad qoymaq olmur. Faciə var, hadisə var, qəhrəmanlıq var, fədakarlıq var. Hansı rakusdan baxaq buna, hansı açıdan baxaq buna, hansı tərəfdən baxaq buna, hansı bucaqdan baxaq buna, hansı tərəfdən baxsın, dəhşətə gəlirsən ki, ilahi burada nə incəliklər var, nə xırdalıqlar var. Ad tapıb qoymaq lazım deyə, onsuz da adlar qoyulub, sən bu adların üstündə təfəkkür elə, ey mənim qəlbim. Bir iki kişi arasında söhbət olur, otururlar, söhbətə deyirlər ki, bu işə bir dənə ad qoyun, bu nə deməkdir? Ad qoyun, fikir versən, hər şeyə adı qoymaq lazımdır. Bu elə bir hadisədir ki, kainatı bürüyüb. Hədislərimizdə var da, bütün peyğəmbərlər İmam Hüseyndən xəbər, Allah olaraq İmam Hüseyndən xəbər verib, onlar da cəmaata. Hətta heç kəs olmayanda Adəm əleyhissalam yıxılır bir dənə səhrada, soruşur Allahdan ki, bu neydi? Dedi, bura Kərbəladır, bura aşiqlərin yıxılan yerdir. Görürsən, nə boyda hikmətdir ki, zamanı da əhatə eləyir, məkanı da əhatə eləyir, nə zamana sığır, nə məkana sığır. Nə var burada? Bunu əbədi eləyən nədir? Xalislik, ixlaslıq, sədaqət. Məsələ bilirsiniz nədir? Fədakarlıqdır, amma necə fədakarlıq? Baxın, bir var sözdür, söz deyirsən. Adamdan soruşarlar ki, sən nə deyirsən, nədən danışırsan? Mövzu məlum oldu ki, mən nədən danışıram? Yaxşı, mövzu məlum oldu. Bir dənə bizim söz haqqında elmimiz var, ona deyərlər ədəbiyyat. Ədəbiyyat nə danışırsan deyil, necə danışırsandır. Yəni, bir fikri necə təqdim eləyirsən. Təqdimat şərtdir axı.
Adam var, onu elə təqdim eləyərsən ki, elə bir dənə çuxura salarsan onu ki, hə, çapalayar, danışdıqca onu çıxırdan çıxmaz cəmaatın gözündə. Çünki cəmaata əvvəlcədən belə təqdim elədilər. Amma adam var ki, elə təqdim eləyərsən, çıxıb nə danışsa cəmaatın xoşuna gələr. Ədəbiyyat sözün təqdimatıdır. Sözü necə deyərlər? Kərbəla var ha. Kərbəlada fədakarlıq deyilən bir şey ki var, sədaqət deyilən bir şey ki var, itaət deyilən bir şey ki var, onun ən âli nümunəsidir. Ki, onsuz da can verən adamlar çox olub Allah yolunda. İsmail əleyhissalama, İbrahim əleyhissalam deyəndə ki, yuxuda görmüş, hələ yuxuda görüb də, yəni İbrahim əleyhissalam bəzi peyğəmbərlərə vəhiy elə yuxuda verilirdi. Ki, mən sənə qurban keçirəm. Canı bizdən istəmiş gerçi bizim cananımız, can fədadır ona qoy, minnətçi olsun canımız. Canı canan diliyib verməmək olmaz ey dil, nə nizah eləyəlim, onu sənindir, nə mənim. Canı kim cananı üçün sevsə cananı sevər, kim ki cananı sevər, canı üçün öz canını sevər. Seyyid Əzim rəhmətli İmam Hüseynin dilindən, ona zəban-ı hal deyərlərdi, İmam Hüseynin öz dilindən bir məsiyəsi var ki, deyir, şadəm ki ilahi, tökülə qanı Hüseynin. İmam Hüseyin özü üçün deyir bunu. Deyir, şadəm ki ilahi, tökülə qanı Hüseynin, ta razı yola eşqidə cananı Hüseynin. Teki bizdən canı canan istəsin, canı yar alsa, canı yar alsa, bu sevdada ziyan olmadı ki, can ki canana fəda olmadı, can olmadı ki. O qədər fədakar aşiqlər olub, Allaha canlarını veriblər. Bunlar da veriblər, fərqi nədir? Yox, bunlar necə veriblər canı? O bayaq dedi ya, məsələ söz demək deyil, nə demək deyil, necə deməkdir. Canı vermək, amma necə can vermək? Hansı formada can vermək? Allah Teala deyir, Atiullah və Atiur Rasul. Allah'a itaat elə, Rasuluna itaat elə. O öz itaətini göstərir, hansı yolla? Rasula itaat eləməklə. Axı sən Allahı necə tanıyırsan, harada tanıyırsan? Harada bilirsən, nə boyda bilirsən? Sən Allahı mənin üçün təqdim elə, təqdim eləyəcəksən, o Allah deyil, o məxluqdur, sən özün üçün o yaratmısan. Beynində bir dənə bir şey yaratmısan, bunda Allah bilirsən. Sən hələ bir varlığı normal tanımırsan, sən ona canı necə fəda eləyə bilərsən, sən ona necə itaət eləyə bilərsən? İnsan azar axı, Füzuli demişkən, gəzmə ey könlüm quşi, qafil fəzai eşqidə, çün bu səhranın güzərgəhlərdə min səyyadı var. Mən hələ sənin koordinatlarını bilmirəm, mən sənə necə məktub yazım? Mən hər yerdəyəm. Hər yerdəsən, gedə-gedə başlayayım danışmağa səninlə. Necə hər yerdəyəm? Axı forması nədir bunun? Deyirsən ki, Atiullah, itaət elə Allaha, nə yolla? Atiur Rasul da. Gör Rasul nə deyir də? Mənə itaət eləmək istəyirsənsə, yol göstərir. Rəsula itaət elə. Neyniyim, hər səhər geyim qapısında, çörək alım aparım onun üçün, su verim ona, neyniyim? Yox, onun dediklərini elə. Amma ixlasla elə. Təmiz ürəklə elə. Mübahisə olurdu, iki nəfər bir-birini qıra-qıra gəlirlər Peyğəmbərin yanına. Peyğəmbər dedi ki, filan kəs düzdür. Düz sevinə-sevinə gedirdi, səhv incirdi Peyğəmbərdən. Bu itaət olmadı.
nə sevinən itaət eləmiş olmadı, nə inciyən. Bir dənə dəhşətli söz var. İmam Muhammed Baqir əleyhissalamın yanına gəlib biri deyir ki, mən sizləri sevirəm. Siz Əhl-i Beyti sevən adamlardanam. İmam bir dənə dəhşətli bir söz deyir ona. Deyir, əgər bu sevgiyə görə bütün kainat səni tərifləsə, azca olsa fərəhlənsin, sevmirsən. Bu sevgiyə görə və yaxud bütün kainat sənə düşmən kəsilsə, az da olsa sınsın, təəssüflənsin, yenə də sevmirsən. Bilirsiniz bu nə deməkdir? Sevirəmsə, günəş çıxdı, qutardı getdi, günəş çıxdı, digər göy cisimləri görsənə bilməz. Çünki günəş parladı. Necə qeyb olur kəvakib günəşin şüası ilə, kəvakib ulduzlar da, necə qeyb olur kəvakib günəşin şüası ilə, elə dəf olar bəlalər Hüseyin səfası ilə. Razı olsun deyir ki, dəf olur şiə Hüseynin matəmində hər bəla, ağla hər gün ruz aşuradır, hər yer Kərbəla. Yəni günəş çıxdı, digər göy cisimləri görsənmir. Yəni eşq varsa başqa heç nə yoxdur. Sənin sözün mənim şəxsi mənfəətimə əks olsa belə gözəldir. Mən bilməzəm mənə gərəyin, sən həkimsən. Allaha itaat eləmək, Rasula itaat eləmək deməkdir. Yəni Rasulun sözünə baxmaq, onun əmirlərinə tabi olmaqdır. Rasul, Allahın Rəsulu dünyanı tutub qalmır ki, özünüzdən olan əmir sahibləri, onlara itaət. Artıq neyniyir? Davamı gəlir bunun, özünüzdən olan əmir sahiblərinə. İndi, bəyək ki, söhbət eləyirdik ya, mən Allahın koordinatını bilmirəm, mən necə ona itaət eləyim? İmam Hüseyin ki bilirdi, İmam Hüseyin Allahın vəlisidir, insanların imamıdır, yol göstərənidir və Allaha doğru gedən yolu göstərir. İmam Hüseyin Allah yolunda şəhid olur. İmam Hüseyin bildiyini digər məxluqat bilmir, yan yörəsində olanlar da bilmir. İndi hərə öz qəlbi boyda nə qədər bilirsə, amma İmam Hüseyin qədər bilmir. Onun yan yörəsində olanlar məgər Allah yolunda şəhid oldular? Yox, Allahın vəlisinin yolunda. Diqqət edin. Allahın vəlisinin yolunda. Allahın vəlisinin yolunda ölmək, Allahın yolunda ölmək deməkdir. İtaət edin Allaha, Rasuluna, əmir sahiblərinə. Doktor Əli Şəriətinin sözü deyir o, cəmaat ziyarət üçün, həcc olmaq üçün Kəbəyə gedirdi, İmam Hüseyin Kəbəni qorumaq üçün hara yerdi? Kərbəlaya gedirdi. Bir kişi müraciət elədi ki, ey cansız, evin başına fırlananlar, Kəbənin ruhu Kəbədən ayrılır. Kimin arxasıcan getmək lazımdır? Allaha itaət eləmək üçün Allahın Rəsulunun dediyinə itaət elə. Allahın Rəsulu deyir ki, filan kəsə itaət elə. Məni Mövla bilən, məni vəli bilən, filan kəsi vəli bilsin. Və s. və s. və s. O deyir ona, o deyir ona. Gəlir İmam Hüseyin əleyhissalam Allahın vəlisidir. Öldürmək istəyirlər bunu. Allahın vəlisini öldürmək istəyirlər. Ətrafındakılar neynir? Var qüvvələri ilə çalışırlar ki, Allah vəlisini neynəsinlər? Qorusunlar.
ki, Allah vəlisin öldürməsinlər. Mən həmişə misal çəkmişəm, müharibə eləməyə nə var ki? Dava qırğın eləməyə nə var ki? Böyle 72 nəfər də 10-15 dəqiqə vaxt lazımdır da, hələ 72 də hücum çəkəydi qoşunun üstünə, onlar da öldürəcəkdilər və salam. 5-10 dəqiqə iş həll olurdu da. Niyə bir-bir çıxırlar bunlar? Bir-bir çıxırlar, hətta vaxtı uzatmaq üçün birbaşa döyüş yox, rəcəz deyir. Niyə rəcəz deyir? Özünü təqdim eləyir, mən filan kəsəm, mən filan kəsin oğluyam. Sizin xəbəriniz var ki, ya kitablar yazılıb o rəcəzlərə, hansı şəhid hansı sözü deyib və niyə deyib bu sözü? Mən filan kəsəm, filan kəsin oğluyam, filan işlər görmüşəm, sizə də filan eləyərəm. Rəcəz də özünü təqdim eləyir, döyüşə gedməmişdən əvvəl. Sonra vuruşur. Bir-bir. Bu vaxt uzadır, uzatmır. Vaxt aparır, aparmır. Hər bir şəhid sevinir ki, mən İmam Hüseynin ömrünə ömür qatdım bu qədər. Onun ölümünü hamı bilir ki, İmam Hüseyni öldürəcəklər. İmam Hüseyin demişdi ki, onlar məni öldürəcəklər. Amma neynir? Bu vaxtı uzatmaqla imamın ömrünə ömür qatır. O böyük həcc ziyarətindən başqa o biri ziyarətə nə deyərlər? Ümrə. O həmin o sözdəndir də. Gediş-gəliş olmasa, hərəkət olmasa, ziyarət olmasa, hələ bir Allahın evinin ömrü deyəndə ona ömür qatırsan. Yaşayış, canlanma verirsən. Təmir sözü də ömür sözündəndir. Bir şeyi təmir eləyirsən, ona ömür verirsən, yenidən can verirsən. Onlar imamı qorumaqla öz canları bahasına, indi kimi 5 dəqiqə vuruşur, kimi 15 dəqiqə vuruşur, kimi 20 dəqiqə vuruşur. Onda məlum olur ki, Əli Əkbər gəlib deyəndə ki, ata susuzam, su olsaydı, bilmirsən ki, su yoxdur. Biraz da deyib, ata o niyə xəzalətə verirsən? Yox, o deyil məsələ, su ver mənə. Yəni, Əli Əkbər o yaşdadır ki, gəlsin atasına mənə su ver. Yox, ata su olsaydı daha çox vuruşardım. Vaxtı daha da uzadardım, ömrü və ömür qatardım. Ondan xəzalət deyəm. Bax, fikir verirsiniz, indi inşallah Zahir Allah salamat eləsin, Allah səsinə qüvvət versin, oxuyar, danışar, söhbət eləyər, görərsiniz ki, hər bir şəhid, şəhidin başına İmam Hüseyin gəlir, başının üstünə gəlir. Və hər bir şəhiddə bir dənə sual verir. Məndən razısan? Həsrətlə baxırlar gözlərinin içinə ki, məndən razısan, razı qaldın məndən. Çünki bilirlər ki, Allahın vəlisi razı qalsa, Allah da razı qalacaq. Mən daha bu qədər vuruşdum, gücüm buna çatdı, razı qaldın məndən. Dəhşətli söz deyir bu. Ölür, biz bir şey eləyən kimi minnət qoyuruq, kimisə boyununa. Sən üçün bunu elədim. Ölür, amma yenə də gözündə bir həsrət var, baxır gözünün içinə ki, razı qaldın məndən. Və imam da hərəyə bir cavab verir. Həmən o cavablarla da həmən adamların məqamı bilinir. Həmən adamların məqamı bilinir. Ki, İmam Hüseyin nə deyir bu müqabilində? Və bunun üçün uzun vaxt lazımdır, yəni vaxtımız o qədər də deyir ki, bir-bir gəlir, hər kəsə bir söz deyir. Hürrə deyir ki, razı qaldın ağa məndən. Amma Hür hələ bir adamdır ki, bu hadisənin hələ səbəbkarlarından biri də vaxtında saldı mühasirəyə, imkan vermədi çıxıb getməyə. Yenə də İmam Hüseyin tövbəsini qəbul edir. Qəbul eləyir, onu özünə tərəf çəkir. Şəhid olur İmam Hüseyin, deyir, razı qaldın məndən. Deyir, anın sənə elə doğrudan da gözəl ad qoyub, Hür.
Hürriyyət də azadlıq sözündən ötədir. Nə gözəl ad qoybanın sənə. Niyə hürrüdən danışıram? Bizim həyatımız hürrün həyatına daha çox oxşayır da durub özümüzü Əli Əkbərlə müqayisə eləməyəcəyik. Nə qədər günahlar eləmişik. Amma o vəziyyətdə belə hürrü qəbul eləyir. Ən dəhşəti bilirsiniz nədir? Ən dəhşəti budur ki, İmam Hüseyin əleyhissalamın hər kəsi gedib və sonda ələmdarı gedib. Sonda ələmdarı gedib. Və bu da azmış kimi qucağında körpəsini oxlayıblar. Bu nə vəziyyətdir belə? Tək tənha qalıb. Buna ox vuran kim, nizə vuran kim, daş vuran kim vururlar. Sən təsəvvür elə ki, can üstədir. Onsuz da bu adam qan itirməkdən dünyasını dəyişəcək də, can üstədir. Gözün açır, şimiri görür. Yəni də hidayət eləmək istəyir. Bədbaxt eləmə özüdür. Bu vəziyyətindəyik, təsəvvür edirsiniz bu nə boyda dəhşətdir. O vəziyyətində düşməninə deyir ki, özünü bədbaxt eləmə, bu dəqiqə, sözə bax, bu dəqiqə əlindəkini qoy yerə, get cənnət və zaminə. Bu nə boyda sevgidir. Heç görmürsünüz valideyn övlad sevgisinə, övlad nə qədər incidir onu, lap tutalım xəstədir, əsəbidir övlad. Bütün ətrafda olanlar bezir uşağın səsindən, hərəkətindən, amma valideyn bezmir. O nədən irəli gəlir? Övlad valideynin nə qədər əsəbləşdirir, nə qədər incidir, yenə də valideynin ona ürəyi yanır. Amma bir yerə qədər də elə yeri gəlir çatır ki, valideyn də qəbul eləmir. İndi sən təsəvvür elə ki, İmam Hüseynin bu vəziyyəti ki, heç kəsi qalmayıb, hamıda özdə bunlar öldürüb. Həmin o öldürənlərdən biri də gəlib çıxıb bunun sinəsinə başını kəsmək istəyir, deyir, özünü bədbaxt eləmə. Bilirsiniz bu nə deməkdir? Bu o deməkdir ki, İmam Hüseyin məgər canından qorxurdu, zaten dünyasını dəyişir də bu. Onsuz da sağ qalmayacaq. Özü də bilir sağ qalmayacaq. Ölümdən də qorxan kişidir. Amma bu vəziyyətində şimrə deyir ki, özü bədbaxt eləmə, bu dəqiqə qoy əlindəkini get, cənnət və zaminə. İmam bizi nə qədər sevirmiş. Biz ki, şimr deyirik. Bizim ki, deməyə sözümüz var, qiyamət günü, ya İmam Hüseyin, biz gəlib sənə ağlayırdıq. Ya İmam Hüseyin, biz səni istəyirdik. Yəni, şimir qədər deyilik. Və bu hadisədə ömrü uzadanlardan biri də xanım Zeynəb salamullah aleyhadır. Eşitdiyiniz bir şeirdir, deyirəm sizə ki, gördü batır burcu emamətdə gün. Düşmənə yalvarsa açılmaz düyün. Gördü batır burcu imamətdə gün. Düşmənə yalvarsa açılmaz düyün. Həsrəti gördü, ürəyin dağladı. Məcərini açdı, yenə bağladı. Tutdu üzün Səədin o pəst oğluna, pəst fırılmayə və məst oğluna. Söylədi, ey bixirədi Rusiyə, ləşkəri şeytanə əmiri səpəh. Sən baxısan, hey vurusan qəhqəhə, yara vururlar Əbu Əbdilləhə. Zənn edirsən, qan alanı yox bunun, öldü Əbəlfəz, qalanı yox bunun. Almağa qan Zeynəbin alanı var, çünki bu damarlarda Əli qanı var. Üzün tutur İmam Hüseynə deyir ki, ey yaralı qana batan qəhrəman, ey
balası qana batan pəhləvan. Bu məqamda gör dediyi sözə baxa, deyir, çox tələsirlər kəsələri başığı, səslə bacı, səsləmə qardaşığı. Əbəlfəzli çağırmayın, bacım buradadır. Çox tələsirlər kəsələr başığı, səslə bacı, səsləmə qardaşığı. Zeynəbəm, varis ehsasınəm, bu ləhzədə mən sənin əbbasınəm. Bu da özü boyda bir şücaət göstərib, yenə də o vaxtı uzadır. Amma xanım Zeynəbin İmam Hüseyin hərəkatına, bu məktəbə verdiyi təsir Kərbəla hadisəsindən sonradır. Kərbəla hadisəsini Kərbəladan Kufəyə, Kufədən Şamə gətirə-gətirə o hadisələri təhlil edib cəmaata çatdıra-çatdıra o Kərbəlanın neyməti ki var, o toxumunu başladı. Əli Əsğər körpə, Əli Əsğərin o balaca qəbri Kufəni darmadağın elədi. O balaca Rüqəyyənin qəbri Əməvi imperiyasını darmadağın elədi. Bir toxumlar idi, əkirdilər, zaman keçdi, zaman keçdi. Bugün Ərbəyin yürüşünə baxın, gör nələr görürüz. Milyonlarla insanlar. Amma İmam Hüseyin eşqi ilə, soruş ki, niyə Allah eşqi ilə yox? Çünki Allah deyir ki, mənə itaət eləyirsən, mən vəliyimə itaət elə. İbtidai bəşəriyyətdən, əvvəl gündən iblisə demişdi, məni sevirsənsə, mənim sevdiyimi sevməlisən. Hər kəs kimin nə qədər sevdiyini bilmək istəyirsə, baxsın, görsün, onun sevdiyini sevə bilir, yoxsa yox. Məcnun olanda nə olar, dəli olanda nə olar? Füzulinin Leyli Məcnun əsərində Nofəl gəlir Məcnuna təklif eləyir. Leylinin atası ilə vuruşur, diqqət elə, vuruşur. Az qalır ki, məğlub eləyir də. Ki, Leylini də alıb verəcək Məcnuna. Məcnun görür ki, Leylinin atasının qoşunu uduzur, götürür xəncəri, keçir o tərəfə, başlayır Nofəlin qoşunu ilə vuruşur. Niyə? O eşqin göstəricisi budur ya. Deyir, o qoşun mənim sevdiyimin tərəfindəndir. Atasının qoşunudur. Yəni, eşqin göstəricisi odur ki, bir varlığı sevirsənsə, onun sevdiyini sevə bilirsənsə, demək, həqiqətən sevirsən. Allah Teala Adəmi yaratdı, dedi, mən xəlifətullah yaradıram. Hamıza da əmr eləyirəm, bunu qəbul eləyin. İblis demən, ay Allah, səni qəbul eləyirəm. Sənin sevdiyi yox. İncə məsələlər budur. Kərbəla hadisəsi bizi bunu göstərir ki, bir Allah var, bir Allahın sevdiyi varlıq var. Yaxşı, onu sevirsənsə, onun yolunda nəyindən keçirsən? Bir etapda qalxır yuxarı, nəyindən keçirsən bir yana, necə keçirsən? Nəyindən necə keçirsən? Hansı formada keçirsən? Xanım Zeynəb 2 övladından keçdi. 2 övladından keçdi, evladlarının şəhadət xəbəri gələndə bayra çıxmadı. Amma Əli Əkbərin xəbəri gələndə gördü ki, İmam Hüseyin Əli Əkbərə tərəf gedir, Zeynəb ondan qabaq getdi. Soruşurlar, niyə, səbəb nədir? Dedi ki, mənə başı qarışsın. Başı mənə qarışsın. Desin mənə ki, keç xeymələrə. Çünki Əli Əkbərə başı qarışsaydı, ürəyi partlayardı. İncəliyə bax. Burada
emosiya, şəxsi, həyəcan filan yox deyə nə varsa bağlanıb Hüseynə, hər kəs Hüseyn eşqi ilə gedir. Və o qədər böyük bir məqam yəsi idi ki, İmam Hüseyn əleyhissalam gedəndə xanım Zeynəbə də necə ki, bütün şəhidlərin başının üstündə gəldi, son sözünü dedi, xanım Zeynəbə də bir neçə kəlmə söz dedi, tövsiyəsini elədi, səbirli ol, filan, başı düşmən qabağında aşağı salma, vüqarlı ol, belə dedi. Amma bir dənə nə gözəl söz dedi. Dedi, məni gecə namazlarında dua elə. Gör indi bunun məqamı nədir? Zamanənin imamı bir nəfərə deyir ki, burada qan qohumluğundan getmir ha söhbət. Burada Allahın vəlisi və onun fədakarları. Allah vəlisinin yolunda olan fədakarlardan gedir söhbət. Öz fədakarının birinə deyir ki, gecə namazlarında məni dua elə. Və bizə bir dənə mesajdır bu ki, bunun məqamı nə boydadır. Və xanım Zeynəb, Əli əleyhissalamın zinəti idi, Zeynəb, atasının zinəti. Amma Allah qatında ümmül məsahib idi. Bir ömür yaşadı və hər bir atdığı addım İmam Hüseyni təbliğ elədi. Allah Teala bizlərə o qüdrəti, o mərifəti versin ki, hər bir addımımızda İmam Hüseynin o həqiqi məktəbini təbliğ eləyə bilək. Peyğəmbər və əhl-i beytinə səlavat.